C-nin hansı qiymətində və ya qiymətlərində x-5 bərabər olar? Gəlin bunu belə yazaq. C-nin hansı qiymətində x-5 px-in vuruğu olar? Videonu dayandırın və misalı həll edin. Hesab edirəm ki, cavabı tapmağa cəhd etdiniz. Həllə başlayaq. x-5 px-in bir vuruğu olarsa, bu o deməkdir ki, gəlin bunu eyni rənglə yazaq. Bu, o deməkdir ki, px x-5 və başqa bir qiymətin başqa bir çoxhədlinin hasilinə bərabərdir. vur başqa bir çoxhədli. Gəlin bunu gx adlandıraq. gx 2-ci dərəcəli çoxhədli olacaq. p-5 nəyə bərabərdir? P -5 0 olmalıydı. 5 bu çok hadlinin kökü olmalıydı. Burdan aydın görünür. Bunu 5 ilə əvəz etsək, burada 5, burada da 5 alınar. G5 qiymətinin nə olduğunun önəmi yoxdur. Bu 0-a bərabər olacaq. X -5 vuruq olarsa P5 0-a bərabər olar. 5P çoxhadlisinin köküdür. P5 = 0. P5-in 0-a bərabər olduğunu təyin etdik. İndi C-nin qiymətini tapaq. Burda 5-i x-in yerinə yazsaq, 5^3 alınar. Burda 5^3 alınır. P5-in nəyə bərabər olduğunu yazaq. 5^3 = 125. 2 * 5^2. 2 * 25 = 50. 5^C * 5. 5^C üstəgel 10. Bu ifadə sıfıra bərabər olmalıdır. 125 + 50 + 10 ifadəsinin cəmi 185-ə bərabərdir. 185 + 5c = 0. Hər iki tərəfdən 185 - 5c = -185 alınır. c = -185 / 5. Bunun nəyə bərabər olduğunu tapaq. -185-i 5-ə bölək. 180-də neçə ədəd 5 olduğunu müəyyən edək. 30 ədəd. 5 vur 30 150 edir. Burda 37 alınır. Cavab -37 olacaq. Doğrudurmu? 5 vur 30 150 idi. 5 vur 7 = 35. Bəli, -37. -di. Bu qədər. Bu x^3 + 2x^2 - 37x + 10 olarsa, x - 5 Bu çoxhədlinin vuruğu olar